Salam dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizlə mən siyasi bloqer Orxan Ağayevəm. Ey milyonçu ölkənin kasıb vətəndaşları, sizə acı xəbərim var. Bu günləri benzinin qiymətini Tarif Şurası qaldırıb. Bəli, indi benzin 1 manat, dizel isə 80 qəpiq civarında satışa buraxıldı. Bu Socar şirkəti Azərbaycan xalqını talamaqdan başqa heç nə bilmir. Ancaq Avropa ölkələrində, Gürcüstanda, Türkiyədə nədənsə bu benzin Azərbaycandan qat-qat aşağı səviyyədə satılır və qiyməti də sərfəlidir. Sual edirəm, əziz Azərbaycanlılar, bu Socarın gözü doymurmu? Bilirsiniz niyə doymur? Çünki onlar öyrəşiblər Azərbaycanı talan elməyə. Azərbaycan xalqına talan etməyə eləməyə. Bular qan qanımızdan deyillər. Ona görə də Azərbaycanı hər vəcizlə talan edirlər. Büyunlər İlham Əliyev, bunları görmürmü? Büyunlər İlham Əliyev niyə görə buna reaksiya vermir? Niyə görə Büyunlər İlham Əliyev xalqın yanında deyil? Bəs sabah necə olacaq? Eşitməyimə görə bu yaxınlarda qazın da qiymətini qalxazacaqlar. Bəs niyə görə insanların yaşayış həddi yüksəldilmir. Onların aldığı məvacib onlara yetirmi və siz yetərincəmi onlara məvacib verirsiniz? Onların maaşı nə qədərdir? Hə? Əmək haqqı nə qədər alır əhali? 300 manat. Bu 300 manat ilə qalxmır. Ya da elə qalxsın olsun 350 manat. Yenə də ərzaq bahalaşacaq. Heç nə dəyişilməz Azərbaycan da. Xalq deyəcək kasıbdır. Elə də kasıb yaşayır. Ancaq dövlətin büdcəsini oğurlayanlar və onlara yaxın olanlar bu Azərbaycanı təvənnə edənlər, yüksək vəzifədə hər bir oğurluqla məşğul olanlar isə ideal həyat yaşayırlar. Bəs bunu Azərbaycan xalqı niyə görməzdən gəlir? Məgər siz yaxşı yaşamaq istəmirsiniz? Məgər siz evladınız üçün gözəl həyat qurmaq istəmirsiniz? Əminəm ki, istəyirsiniz. Sadəcə Heç kim istəmir ki, küçələrə axışsın. Heç kim istəmir ki, öz etirazınızı bildirəsiniz və öz etirazınızı bildirməyəndə də axırı beləncə olur. Gələcəklər bir qonaq da varı, papalığını da ver, çörəyini də ver, hələ üstəlik şalvarını da ver. Bax, o günə gəlib çatdı Azərbaycan. Yavaş-yavaş gəlib qapınızı döyəcəklər ki, evində yediyin çörəyi də bizimlə bölməlisən. Havanı da alanda pul dalmalısan və Azərbaycan Yaq rejiminin fonduna köçürməlisən. Hansı ki, o fond Heydər Əliyev fondudur. Bəli. Ona görə də ayılın. Lütfən ayılın ki, uçuruma getmiyəsiniz. Artıq uçurumun həndəvərindəsiniz. Azərbaycan xalqı. Axırımız həqiqətən də çox pusuqacaq.